Cəbrayıl rayonu ərazisində yol qəzasında həyatını itirən tarix elmləri doktoru Nəsiman Yaqublu ilə vida mərasimi keçirilib. Mərasimdə mərhumun ailə üzvləri və yaxınları ilə yanaşı Bakı Dövlət Universitetinin professor müəllim heyəti, ictimai xadimlər, tanınmış jurnalistlər və qələm adamları iştirak ediblər. 4-də zəng eləmişdi ki, bizdə hər şey əladır, hər şey yaxşıdır, qayıdıram. Hətta 5-ə qalmış da deyəsən, dostuna zəng eləmişdi. Çox yaxşı bir nümunə oldu öz uşaqları üçün, öz ətrafı üçün. Mən hətta sosial şəbəkələrdə də görürəm, kommentlərdə onun tələbələri olmuş şəxslər, hamısı ancaq tərif edirlər, ancaq tərif. O, çox böyük bir qürurdur. Mənim ən əziz dostlarımdan biridir, hamının, universitetin, bütün universitet və o cümlədən xüsusilə jurnalistika fakültəsi Nəsiman Yaqublu deyəndə elə bil, yenidən Məhəmməd Hüseynov haqqında danışırlar. Ağır bir içkidir. Nəsiman müəllimin vəfatı və hər birimiz üçün bunu qəbullanmaq da bir qədər çətinlik daşıyır, ələ xüsus da tələbələri üçün. Çünki bizim hər birimizin yetişməyində bu və ya başqa dərəcədə Nəsiman müəllimin olduqca böyük əməyi, olduqca böyük zəhməti olub. Professor Zabrat qəsəbəsindəki qəbristanlıqda dəfn edilib. Xatırladaq ki, deputatlığa namizəd olan Nəsiman Yaqublu avqustun 25-də Zəngilanda seçicilərlə görüşdən qayıdanda Cəbrayıl rayonu ərazisində yol qəzasına düşüb. Onu da bildirək ki, Nəsiman Yaqublu 1962-ci il fevral ayının 22-sində Zəngilan rayonunun Zəngilan kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində təhsil alıb. 1983-cü ildən isə təhsilini davam etdirmək üçün Rusiyaya gedib və Sankt-Peterburq Universitetinin jurnalistika fakültəsində oxuyub. Bir müddət yazıcı nəşriyyatında redaktor işləyən Nəsiman Yaqublu 1990-cı ildə Stalinizmin Azərbaycanlı qurbanları haqqında Ağrılı Ömürlər kitabını, 1991-ci ildə isə Azərbaycan Xalq Cümhuriyyəti və onun yaradıcısı olan Məhəmməd Əmin Rəsulzadə haqqında olan əsərini nəşr etdirib. Onun 1992-ci ildə Xocalı Qırğını kitabı 30 min tirajla çap olunub. Onun fəaliyyəti barədə çox faktı sadalamaq olar. Müəllifi olduğu kitablar bundan sonra da oxunacaq. Allah rəhmət eləsin. Aytən Sakitqızı, Ramiq Abbasov, APA TV.